Söz mənim yadımdadır, 20 ildən çoxdur. Dedi, təzə tələbəsiz, dərs oxumaq istəyirsiniz, dərs oxuyacaqsınız. Bir şeydən, iki şeydən özünüzü qoruyun. Bir cinsi orqanını zinadan qoruyun, bir qarnınızı həram getməyindən qoruyun. Mən bugün bu rivayəti oxuyanda o kişi indi bəlkə də qalmayıb, dünyasını dəyişib. Rəhmət dedim o kişiyə. O kişi mömin kişi idi. O kişi o vaxt indi kimdənsə, hansı ruhani alimdən eşitmişdi bu sözü. İmam Məhəmməd Baqir buyurur, Ma min ibadətin, elə bir ibadət yoxdur ki, əfsəlu min əffəti bətnin vaxarıcı. Şəxsən mən o vaxt 18-19 yaşım var idi, qəlbimdə belə düşündüm, dedim, ay Allah, bu qoca kişi bu sözü niyə deyir ki, əgər bu mədrəsəyə qədəm qoymuşuq, dərs oxuyuruqsa, necə indi qarın məharabdikə gedəcək, necə olacaq adam özünü qoruya bilməz. Amma indi baxıram, tarixə illərlə ibadət və ibadət eləyən qoruya bilməyirdi. Bəli. Qoruya bilməyirdi, bu çətin məsələdir. Ona görə İmam Məhəmməd Baqir buyurur ki, bu iki şeydən özünüzü qoruyun. Əgər iki şeydən insan özünü qorusa, o insanın mənəviyyəti darmadağın olmaz, onun mənəviyyəti yerində qalar. Necə ki, İmam Hüseyn əleyhissalam Kərbəla çölündə nə qədər moizə elədi o qovma, axırda buyurdu, siz hidayət olmazsınız. Ona görə sizin qarnılarınız həramdır. Əgər qarına haram getdi, da o insan hidayətdən keçəcək, o tövbə eləməsə hidayət olmaz. Elə ki, gəldi, cinsi baxımından harama düşdü, o daha mənəvi bir xəstə olacaq, özünü sağaltmağı çətindir. Ona görə də, qardaşlar, bu sözlər imam sözüdür, məhsum sözüdür, biz gərək olaraq əməl eləyək, ta özümüzü bu bəlalardan qoruyaq. Allahı and veririk əzəmətinə, böyüklüyünə. Allah bizi bu həramlara düçar olmaqdan qorusun. Amin. Allah gələn günlərimizi xeyir yasin. Allah İmam-ı Zəman Əcəlləllahu Teala fərəcəhu şərəfin zuhuru təcil eləsin. Amin. Amin.